Nəşri Maarif və ya Nəşri Savad və Maarif 1906-cı il martın 4-də nizamnaməsi təsdiq edilmiş, noyabrın 10-da isə Bakı Dumasının zalında təntənəli açılışı olmuş, tam şəkildə Nəşri Savad və Maarif, qısaca olunub Nəşri Maarif adlanan xeyriyyə cəmiyyəti. Başlıca məqsədi Bakı şəhərində və quberniyasında yaşayan müsəlmanlar arasında elm və marifi, xüsusilə ibtidai təhsili, Azərbaycan və rus dillərində yaymaq, hər növ marifçilik fəaliyyətini dəstəkləmək olan cəmiyyətə Bakı quberniyasının baş qazisi və Bakı müsəlman şiə ruhani idarəsinin sədri Axund Mir Məhəmməd Kərim Səfərzadə sədr seçildi. Vətənpərvər ziyalı pedaqoq və yazıcı Əhməd bəy Ağayev isə katib seçilməklə cəmiyyətin uğurlu fəaliyyətinin təminatçısı oldu. Cəmiyyəti Cəmiyyət İhya-i Millət adlandıran Əhməd bəy çıxışında milli oyanışın həyat həmin təsbitliyini vurğuladı.